Cinah yarım müdafiəçisi Bəhruz Teymurov əsas heyətin yay təlim məşq toplanışında da iştirak eləmişdi. Karvan klubunun yetirməsi olan Bəhruz artıq 3-cü mövsümdür ki, Xəzər Lənkəranda çıxış eləyir. Sürəti ilə seçilən bu futbolçu gəldiyi gündən əvəzedici komandanın aparıcı simalarındandır. Ruslan Cəfərov Xəzər Lənkərana mövsümün əvvəlində qoşulub. Futbolda ilk addımlarını Lokomotiv Futbol Akademiyasında atan Ruslan sonradan karyerasını Bakı Interində də davam edib və bu komandanın heyətində bir neçə Premier Liqa oyununa da çıxıb. Ruslanın çıxış elədiyi əsas mövqe mərkəz müdafiəsidir. Xəzər Lənkəranın yetirməsi olan Anar Babazadə mövsümün ilk yarısında istər 19 yaşadək futbolçulardan ibarət komandanın, istər əvəzedicilərin heyətində çıxış elədi. Hücumun mərkəzi ilə yanaşı, cinahlarda da effektiv olan Babazadəni yerli azarkeşlər daha çox Runi ləqəbi ilə tanıyırlar. (Gülüyor)